Deməli, axşamınız xeyir olsun, dəyərli forum iştirakçıları. Bugün artıq forumumuzun 10-cu günüdür. Qonağımız isə Lalə Həmidli. Lalə Həmidli kognitiv terapiya üzrə mütəxəssis, NLP master və hal-hazırda CIBS təlim mərkəzinin təlimçisidir, psixoloq konsultantıdır və buyurun Lalə xanım, sözü sizə vermək istəyirəm. Xoş gördük sizi. Təşəkkürlər İlgən xanım, çox sağ olun. Minnətdaram. Mən də bütün təlim iştirakçılarının hamısını salamlayıram. Hamının axşamı xeyir olsun. Bu vaxtı vaxt ayırıb insanlar əgər psixologiya ilə maraqlanırlarsa, bu demək olar ki, Azərbaycanda ən böyük uğurlardan biridir. İnsanlar bu vaxtı yorğun vaxtıdır, işdən gəlir, təhsillərini bitirib gəlirlər. Bugün biz qoşulacaq günorta da dedik, qoşulacağımız mövzu olacaq konsultasiya prosesi və konsultanta verilən tələblər. Yəni, bir konsultant necə olmalıdır və konsultasiya prosesi necə aparılmalıdır? İlk öncə mən nədən başlamaq istəyirəm? Yəgən xanım təqdim etdiyi üçün yenidən özümü təqdim etməyə ehtiyac duymuram. Gəlin, ilkin başlayaq, konsultasiya nədir? Daha sonra keçəri bir psixologa verilən tələblər, psixolog hansı tələblərə cavab verməlidir ki, professional psixolog və peşəkar psixolog ola bilsin. Konsultasiya mütəşəkkil prosesdir. Hansı ki, bu psixa konsultasiya, söhbət psixa konsultasiyadan geçir. Konsultasiya həm tibb sahəsində var, həm mühəndislik sahəsində var, həm nə bilim, hər sahənin, hər bildiyiniz peşənin konsultasiyası var. Sadəcə olaraq psixa konsultasiya, hər bir konsultasiya özünün istiqaməti var, hər bir konsultasiya prosesinin özünün məşğul olduğu problemlər var. Psixa konsultasiya isə konkret olaraq, burada heç bir pozuntu ilə məşğul olunmur, bu terapiya deyil. Burada sırf şəxsi problemlərinin həllinə, işində, ailəsində, şəxsiyyətlər arası münasibətlərində, professional karyerasında hansısa qərarı qəbul etmə zamanı, yaranan çətinlikləri aradan qaldırmaq üçün konsultasiya. Yəni, konsultasiyada panik atakla, konsultasiyada nə bilim, depresiyayla, obsesiv kompulsiv pozuntuyla, hansısa bir şəxsiyyət pozuntusuyla işlənilmir. Konsultasiya sırf hal-hazırda danışdığım, hal-hazırda dediyim problemlərə yanaşma mövqeyidir, belə deyək. Konsultasiya eyni zamanda kvalifikasiyalı konsultantın problemə peşəkar yanaşmasıdır. Yəni, əlbəttə ki, insanlar deyir ki, psixolog məndən çoxmu bilir, mən gedim psixologun yanına. Əslində, belə deyək, bəli, psixolog sizdən çox bilmir və sizin həyatınız haqqında məlumatı yoxdur. Amma psixolog insan xarakteri, insan həyatı, müxtəlif nəzəriyyələr, problemlərə baxışlar müxtəlif yöndən, hansı insan tipi hansı cürə davrana bilər, davranarsa nə yaranar, nə yaranmaz. Ümumiyyətlə, müxtəlif istiqamətlərdən problemlərə baxa bilir, peşəkarcasına. Və bu zaman sizə daha düzgün və daha doğru yol göstərə bilir. Mən həmişə, belə deyək də, pasientlərə və yaxud da klientlərə dediyim bir şey olur ki, məsələn, deyirlər ki, biz psixologa gəlirik, amma mən bunu, məsəl üçün, evdə oturanda başa düşə bilmirdim. Niyə bura gəldim və burada başa düşdüm konsultasiyada? Çünki konsultasiya zamanı mən həmişə deyirəm, məsələn, biz kürəyimizi görə bilmirik. Kürəyi görmək üçün biz nəyini edirik? Ya iki güzgü tuturuq, ya da mən bir güzgüdən istifadə edirik. Konsultasiya prosesi eyni ilə belədir. Görə bilmədiyimiz tərəflərimizi bizə görməyə kömək edir, mütləq şəkildə. Psixolog əyləşir və pasientə konkret kömək edir ki, görə bilmədiyi tərəfləri görməyə başlasın. Yəni, konsultasiya prosesi insanı öz düşüncəsi ilə hərəkət etməyə öyrədir. Bizim düşüncəmizlə yox. Əgər pasient bizim düşüncəmizlə hərəkət edəcəksə, bir müddətdən sonra bizdən asılı vəziyyətdə qalacaq. Yəni, bir psixolog əgər daimi olaraq öz fikirlərini get, belə elə, get, elə, daimi məsləhət verirsə, o zaman ortaya nə çıxır? Pasient müstəqil şəkildə, yəni klient, bilmirəm, danışan, müraciət edən şəxs kim necə deyirsə, müstəqil şəkildə artıq hərəkət edə bilmir. Niyə? Çünki sizin birbaşa olaraq müstəqil düşüncəniz formalaşmır. Biz pasientə qərar verməyə kömək edirik. Pasientin heç bir məsuliyyətini öz üzərimizə götürmürük, heç bir halda. Sən narahat olma, mən sənə kömək edəcəm, 100% sənin problemlərin həll olunacaq, sən bura gəlmirsənsə, əmin ola bilərsən ki, problemin artıq həll olundu. Belə ifadələr işlətmək qəti qadağandır. Bu zaman biz pasientimizin bütün problemlərini və məsuliyyətini öz üzərimizə götürmüş oluruq. Bunu isə etmək olmaz, protokola görə olmaz. Daha sonra... Ümumi konsultasiya haqqında ilkin giriş budur. Mən daha sonra bəzi məlumatlar da verəcəm. Amma ən vacib olan nədir? Təhsilimiz var, oxumuşuq, təhsil almışıq, nə bilim, universitetə bitirmişik, yenə deyirəm, magistr, oxumuşuq, təhsilimiz var. Amma bəs bizim şəxsiyyətimiz.
kimler psixoloq işləyə bilər, hansı şəxslər, hansı tələblərə cavab verən şəxslər psixoloq işləyə bilər. Gəlin buna baxaq. İlk növbədə nədən baxırıq? İnsanlara qarşı inam hissi. Bir psixoloq mütləq şəkildə insanlara inanmağı bacarmalıdır. Əgər bir psixoloq sizin qarşınızda oturubsa və şübhəci, skeptik baxışlarla sizə baxırsa və siz hansı bir hadisəni danışırsınızsa, bu pasientə ya da klientə nə yaradır? Narahatçılıq yaradır, bariyer yaradır. Əgər siz daimi insanlara şübhə ilə yanaşan birisinizsə, şəxsiyyət olaraq, əlbəttə ki, bunu konsultasiya prosesində də biruzə verəcəksiniz. Və pasiyent sizin yanınızda relax, rahat olub problemlərini danışa bilməyəcək. Nələrsə gizlədəcək və bir müddətdən sonra artıq sizdən effekt görmədiyi üçün sizdən uzaqlaşacaq. Növbəti, digər şəxslərin dəyərlərinə hörmət etməyin. Unutmayın, istənilən pasiyent, istənilən düşüncədə, istənilən əqidədə, istənilən inancda, istənilən düşüncə tərzində, orientasiyada bizim yanımıza insanlar gələ bilər. Bizim işimiz pasientin bizdən nə istədiyini eşitmək və buna müvafiq olaraq ona yardım göstərməkdir, kömək etməkdir. Müəyyən mənada, yəni müəyyən, dolayı mənada məsləhət verməkdir. Bizim işimiz kiminsə geyiminə görə, kiminsə inancına görə, kiminsə mental dəyərinə görə qınamaq deyil heç bir halda. Əgər bugün bizim pasientimiz çox, belə deyək də, açıq geyimdə gəlibsə, biz onu dırnaq arası yanaşa bilməliyik, haqqımız, hüququmuz heç bir halda yoxdur. Bir psixoloq öz dəyərini ortaya qoya bilməz. Bir psixoloq heç bir halda öz dəyərini insanlara göstərə bilməz. Məsələn, mən bu cür geyinən insanlara çox da yaxşı yanaşmıram. İfadəsini bir psixoloq işlədə bilməz, olmamalıdır, işlətməməlidir. Çünki bizim subyektiv fikirlərimiz daha sonra bizim özümüzə qarşı çönə bilər. Məsələn, mən hansısa bir məclisdə, hansısa bir konfransda, hansısa bir görüşdə belə bir ifadə işlətmişəmsə, bunu da kimsə eşidibsə, sabah mənim konsultasiyama gələn insan həmin şəxs, əlbəttə ki, ona bənzər bir problemlə gəlibsə, gəlib baxacaq ki, bu gün filan məclisdə, filan yerdə, filan konfransda bu sözü işlədən psixoloq idi. Bu mənə necə başa düşə bilər? Artıq burada mənim bir subyektiv yanaşmam var. Bir psixoloqun subyektiv yanaşması ümumiyyətlə bəlli olmamalıdır. Heç bir halda. Ona görə bir insan xristiyan ola bilər, digəri müsəlman ola bilər, digəri ümumiyyətlə Allahsız ola bilər. Biz heç bir halda nə inanclarımızı, nə dəyərlərimizi heç bir halda pasientimizə göstərməyəcəyik. Biz ümumilikdə bir psixoloq tamamilə neytral olmalıdır. Bir psixoloqun cinsi olmur. Bir psixoloqun əqidəsi, bir psixoloqun dini, siyasi, sosial baxışları olmur konsultasiya prosesində. Konsultasiyadan kənar özünüz bilərsiniz, bu sizin şəxsi həyatınızda, amma bunu da abartılı şəkildə göstərməmək şərti ilə. Yəni, bunu cəmiyyət çox aşkar şəkildə görməməlidir, bilməməlidir. Yəni, pasient gəldi, oturdu, məni güzgü kimi görməlidir. Əgər o Allahsızsa, məni də o cür qəbul eləməlidir. Mən onu başa düşdüyümü, mən onu dərk elədiyimi ona göstərməyə bacarmalıyam. Yox, əgər o Allahsız biridirsə və mən dinimi önə qoymağa çalışıramsa, bu absurd məsələdir. Bu absurd məsələdir və belə insanlar ümumiyyətlə konsultasiya işləməməlidir. Növbəti, əgər biri, məsələn, cəmiyyət üçün düzgün olmayan həyat sürür və mən ona belə bir ifadə işlədirəm ki, siz düzgün olmayan bir həyat sürürsünüz. Bu zaman nə baş verəcək? Əlbəttə, mənimlə onun arasında böyük bir uçurum və bariyer yaranacaq. Bunu da eləmirik. Yəni, qarşımıza oturan şəxsin dəyərlərinə mütləq hörmətlə yanaşırıq. Biz pasientin probleminə məşğul olmaq. Bizdən nə istəyir, onu da ona verməliyik. Növbətə gəlir fərasət və bacarıqlar. Bir psixoloqun mütləq şəkildə fərasət və bacarıq olmalıdır. Bacarıqlar biliklər əsasında formalaşır və belə deyək də, müəyyən biliklər əsasında biz bacarıqlarımızı qazanırıq, əldə edirik. Bunu bildik, bunu biz oxuya da bilərik, öyrənə də bilərik, hardasa məşq eləyib keçə də bilərik, bunlar başqa məsələ. Amma fərasət artıq anadan gəlmə şuuraltıdır. Yəni, istənilən situasiyada vəziyyətdən çıxmaq. Məsəl üçün, pasient ola bilər, sizə yöndəmsiz bir sual verə bilər. Özünün seksual həyatı haqqında danışan bir pasient sizə sual verə bilər, bəs sizdə necədir? Bu zaman biz pasienti kəskin şəkildə kəsib ata bilmərik, kobudlaya bilmərik. Əlbəttə, biz pasientə çox gözəl bir üslubu ilə, yəni fərasətimizi işə salaraq pasientə daha doğru cavab verməliyik. Məsələn, hal-hazırda sizin probleminizi çözməyə çalışırıq. Əslən, mənə maraqlıdır ki, siz bu vəziyyətdə necə yanaşardınız? Və artıq mən özümdən uzaqlaşdım. Və salam. Yəni, burada bir balaca psixologun fərasəti, bacarığı mütləq olmalıdır. Mütləq olmalıdır ki, biz konsultasiyanı əldə saxlaya bilək. Bir psixoloq 45-50 dəqiqə, 1 saat müddətində
mütləq şəkildə bütün diqqətini indiki zamana kökləməlidir. Bir psixoloq indi və burada prinsipinə işləməlidir. Əgər mən oturmuşam burada, pasiyentim hansısa problemi danışır və mən evimdə olan problem haqqında düşünürəmsə, o konsultasiya boşa getdi. Tamamilə boşa getdi. Çünki mən artıq pasiyentimin heç bir problemini dərk edə bilmədim, başa düşə bilmədim və mən orada bir yanaşma formalaşdıra bilməyəcəm. Ona görə biz 50 dəqiqə, 1 saat müddətində bütün diqqətimizi, bütün varlığımızla görməmizi, eşitməmizi, hiss etməmizi, dərk etməmizi hamısı indiki zamana kökləməliyik. Və bütün diqqətimiz pasiyentimizdə olmalıdır. Pasiyentimiz görməlidir ki, biz onu dinləyirik, anlayırıq və ona reaksiya veririk. Əks əlaqəni qururuq. Bu zaman inanın ki, pasiyent sizə çox razı və sizdən, belə deyək də, sizi sevə-sevə çıxacaq konsultasiyamızda. Yaxşı çıxmaya bilər, məsələn, əhvalı yaxşı çıxmaya bilər, amma siz sevə-sevə çıxacaq, buna əmin ola bilərsiniz. Mühakimə etməmək, heç bir halda biz pasiyentə niyə etdin, etməməliydin, bəs sənin qardaşın, namus belə gəldi, qeyrət elə getdi, cəmiyyət nə deyər, bu kimi ifadələrdən heç bir halda istifadə etmirik. Sən axı evliydin, bunu necə eləyə bildin, bu eləmə, bu böyük bir absurd, bu necə elədin sən? Belə ifadələr kimisə mühakimə etmək, bu bizim işimiz deyil və edə bilmərik, etməməliyik. Biz ona təsdiqdə etmirik, demirik, əcəb eləmirsən, yaxşı eləmirsən, çox düzgün eləmirsən, bir də elə, onu da demirik. Qulaq asırıq, dinləyirik və onun özünün özünü başa düşməsinə kömək edirik, özünün özünü o münasibətini ortaya çıxardırıq. Heç bir pasiyent gəlmir ki, mənim münasibətimi öyrənsin. Bəli. Pasiyentlər var ki, gəlib otururlar, deyilər, siz deyin, mən eləyim. Siz deyin, mən eləyim deyil. Biz heç vaxt o pasiyentə demir ki, mən deməyəcəm. Biz sadəcə situasiyanı, sxemi elə qurur ki, pasiyent artıq öz dediklərinə, özü əməl etməyə başlayır. Növbəti, bir psixoloqun mütləq şəkildə özünü dərki formalaşmalıdır. Yəni, bir psixoloq mütləq şəkildə özü nə istəyir, nə hiss edir, niyə hiss edir, bugün niyə əsəbidir, dünən niyə sevincliyidir, bunları dərk eləməlidir mütləq şəkildə. Bir psixoloq dayanmadan özünü inkişaf etdirməlidir. Bir psixoloq öz davranışlarını dərk eləməlidir. Əgər bugün biz özümüzü analiz edə bilməyiksə, öz davranışımı dərk edə bilmirəmsə, mənim ciddi travmalarım varsa bugün, mən bugün konsultant işləyə bilmərəm, mümkün deyil, işləməməliyəm. Çünki əgər bugün mən özümü dərk edə bilmirəmsə, mən pasiyentin problemini necə dərk edəcəm? Əgər bugün mən sadəcə nəzəriyyələri əzbərləyib konsultasiya otağında oturmuşamsa və his yoxdursa, gözəl bir deyim var, deyir, bunu çoxdan hadisə oxumuşdum, deyir, bir insan bir işə fiziki gücünü qoyursa, o fəhlədir. Bir insan bir işə fiziki gücünü və ağlını qoyursa, o ustadır. Amma bir insan bir işə həm fiziki gücünü, həm ağlını, həm də ruhunu qoyursa, o sənətkardır. Yaddan çıxartmayın, yaxşı, çox gözəl psixoloq olmaq üçün mütləq şəkildə ora həm fiziki gücümüzü, həm ağlımızı, ən əsası ruhumuzu qoymalıq. Yəni, biz pasiyenti hiss eləməliyik. Pasiyent gəldi, oturdu, mən sevməliyəm pasiyentimi, hiss eləməliyəm, başa düşməliyəm ki, əşi, bu yenə gəldi kimi fikir olmamalıdır. Gəlsin, müəyyən qədər məbləğini ödəsin, tez çıxsın, getsin kimi fikirlər olmamalıdır. Biz konsultasiya otağına girdiyimiz zaman bütün kainat əlaqəmizi kəsməlisiniz. Oturun, pasiyentinizi dinləməlisiniz. Vəssalam. Əks halda, pasiyent sizdən hiss eləyəcək ki, siz onu dinləmirsiniz. Hiss eləyəcək ki, siz ona düzgün yanaşmırsınız. Çünki konsultasiya prosesində anlaqlı prosesdən əlavə bir də şuuraltı bir-birini, bu gizli transaksiya deyirlər. Gizli transaksiya, gizli əlaqə, gizli kontakt baş verir. Pasiyent danışır, amma altdan sizi müşahidə edir, şuuraltı sizi müşahidə edir, şuuraltı sizdən informasiya alır və informasiya ötürür. Biz bunlara ciddi şəkildə nəzarət eləməliyik, yəni duymalıyıq, prosesi duyub hiss eləməliyik. Məsələn, necə olur? Körpə uşağımız, yəni analar bunu daha yaxşı bilər, daha düzgün bilərlər. Məsələn, uşağımız narahat olanda biz onu hiss eləyirik. Hardan hiss eləyirik? Çünki biz ana olaraq ona şuurlu başa düşmək, amma deyirəm, uşaq nəsə narahatdır. Sonra verilən nəyə narahatdır, deyirəm, bilmirəm, amma narahatdır. Bunu hardan duydum? Mən ana olaraq bunu duydum, çünki məndə şuuraltı instinkt var. Və mən şuuraltı olaraq bunları hiss edə bilirəm. Amma sizə məntiqi izahat, şuur səviyyəsini izahat verə bilmirəm. Konsultasiya prosesi də belədir. Məntiq, ruhumuz, yəni ruhumuzu qoyuruq, bir də fiziki gücümüzü qoyuruq. Gizli dedikdə nəyə nəzərdə tuturuq? Gizli dedikdə onu nəzərdə tuturuq ki, yəni bir var şuurlu səviyyədə, mən deyirəm, salam, necəsiz? Amma siz, üzümdə sizə bir ikrah göstərirəm. Bu gizlidir artıq. Yəni sizi bəyənmədiyimi göstərirəm. Siz deyirsiniz ki, yalandan üzümə güldü. H
Hamı deyir, necə yəni? Siz də gülür axı. Deyirsiniz, yox, mən ondan başqa şey hiss elədim. Gizli budur. Transakt analiz. Belə, peşəkar borcunu unutmamaq. Bir psixologun indiki zamanı üçün bu daha aktual məsələdir. Peşəkar borcunu unutmamaq. Peşəkar borcu nədir? Əgər sizə yaxınlaşan, sizə müraciət edən müraciətçi, patient, klient, bilmirəm. Əgər onun problemi sizin təcrübənizi aşırsa, yəni sizin bu sahədə təcrübəniz yoxdursa, məsələn, mən həmişə deyirəm ki, mən lütfanlar kamanyadır, azart oyunlardır, qumardır, bunlarla işləmirəm. İşləmirəm, niyə işləmirəm? Çünki bu sahədən mənim ixtisaslaşmam yoxdur, bu ayrıca tamam başqa bir sahədir. Belə pasientlər gələndə də digər ixtisaslaşmış psixoterapevtlərə yönləndirirəm. Bu başqa məsələ. Amma məsələn, mən bilmədiyim işə başlasam, bilmədiyim işlə məşğul olsam, peşəkar borcumu unutsam, əlbəttə bu sonra mənim haqqımda olan fikirlərin xoş olmaması və mənim nüfuzuma zərər gətirə bilər. Bir psixoloq, əgər bu işi bacarmırıqsa, yalandan boynumuza götürmürük heç bir halda. Peşəkar borcumuzu unutmamaq növbəti bir nüanslarından biri nədir? Maddi münasibət. Bilirik ki, psixokonsultasiya saatın pulla alınması deməkdir. Yəni, bir konsultantın saatını pasient, klient pulla alır. Əslində, burada klient gedir, pasient getmir, üzr istəyirəm. Konsultasiyada klient gedir, yəni saatı pulla almaq məsələsi var. Bir psixoloqun motivasiyası əlbəttə ki, puldur. Və pasient, klientin də motivasiyası həm puldur, həm də zamandır. Ona görə biz konsultasiyaya girəndə pasientə deyirik, sizin bir saat vaxtınız var, mütləq vurğuluyuruq. İndi danışacağım vaxtı, mütləq vurğuluyuruq. Çünki pasient bilməlidir ki, bir saatə görə filan qədər ödəniş edib və əsas problemi olur, bir saatdə danışmalıdır. Əks halda pasient oturacaq, saatlarla boş-boş informasiya verəcək. Amma o biləndə ki, vaxt kasatdır və bir saatə çatdırmalıdır və müəyyən məbləğ ödəyib. Bu zaman artıq şuur bir növ belə fəaliyyətə keçir ki, ən vacib olanları danışınlar. Peşəkar borcunu unutmamaq dediyimiz zaman, yəni biz əgər o insanla işləyə bilmiriksə, məsələn, sosial psixoloji səviyyəsi mənim səviyyəmi aşır. Həddən ziyadə çox dünya görmüş, həddən ziyadə çox yetkin, o qədər yetkin insan ki, mən onun yanında psixoloji, şəxsiyyət olaraq özümü aciz hiss edirəm. Bu halda mən imtina edə bilərəm. Bu mənim hüququmdur. İkinci, həddən ziyadə həm sosial, həm psixoloji səviyyədə çox-çox aşağı insandır və mən heç nə onu izah edə bilmirəm. Burada da imtina edə bilərsiniz. Onun problemi mənim, yenə deyəm, peşəkarlı səviyyəmi aşırsa, mən yenə imtina edə bilərəm. Amma məsələn, geyimi xoşuma gəlmədi, əxlaqı mənə uyğun deyil, dini baxışı mənə uyğun deyil, siyasi baxışı mənə uyğun deyil, bunların heç biri ola bilməz, mümkün deyil. Olmamalıdır. Psixoloqun heç bir halda bədəninin görünən yerində tatuirovka olmamalıdır, piercinglər olmamalıdır. Üzündə botokslar olmamalıdır. Çünki siz mimik hərəkətlərlə qarşı tərəfə informasiya ötürürsünüz. Əgər mimikalarımızı gizlədirsə və ötürə bilmiriksə, bu qarşı tərəfdən narahatçılıq yaradır. Məsələn, əgər mən mimikalarla işləyə bilmirəmsə və qarşı tərəf tutalım, danışır ki, mənim uşağım düşdü su quyusuna və boğuldu, mən onun necə can verdiyini görürdüm və mən burada bir ciddi sifət ala bilmirəmsə, mənim botoksum buna imkan vermirsə, əlbəttə bu qarşı tərəfdə ciddi narahatçılıq, hətta travmaya gedib çatacaq qədər bir vəziyyət yarada bilər. Ona görə bu hallarda çəkinmək lazımdır. Başqa bir halda, üzümüzə çox müdaxilə etməməliyik. Bu qadınlara da, kişilərə də aiddir. Çünki bu bir özgüvən əksikliyini ciddi nümayişinə gətirib çatdıra bilər. Erik Berin nə deyir? Erik Berin özgələşdirilmiş uşaqlardan danışır. O deyir, uşaq rolu var. Hansı ki, bu rol vurul. Valideyn, yetkin və uşaq rolu var idi şəxsiyyətin strukturunda. O uşaq rolunun patoloji vəziyyətlərindən danışırdı. Patoloji vəziyyətləri nə idi? Deyirdi, hər bir uşaqda, uşaq vaxtından, uşaq rolunda olan bir uşaqda, hansı ki bu rol hansı rol idi? Məsələn, həddən ziyadə bu insanlar, uşaq rolunda olan insanlar küsəyən olurlar, kövrək olurlar, cığalçı olurlar, davakar olurlar, başqalarının kömək umanı insanlar olurlar və s. və ilaxır. Bu insanlar bir növ uşaq rolunun patoloji vəziyyətində biraz dəyişirlər. Məsələn,
Ola bilər özgələşdirilmiş uşaqlar. Bunlar kimlərdir? Balacalıqdan həddən ziyadə çox tənqidə məruz qalmış uşaqlar. Qulağım belə, burnum belə, gözüm belə, qaşım belə daima uşağı tənqid edirlər. Və belə uşaqlar müəyyən bir yaş həddinə gəlib çatdıqları zaman, məsələn 18-20 yaşından sonra başlayırlar estetik cərrahiyə üz tutmağa. Əlbəttə ki, biz bunu şuurlu şəkildə dərk etməsək belə, şuuraltı olaraq biz müəyyən dəyişikliklərə uğramış insanlarda ciddi problemlərin olduğunu fərqinə vara bilirik. Ona görə çalışmaq lazımdır ki, bir psixoloq olaraq bunun haqqını ödəyək. Bəs salam. Demək istədiyim budur. Daha sonra dediyim kimi, görünən yerlərdə botoksun olması, açıq-saçıq geyimlər, qəti qadağandır. İstəyir kişi olsun, istəyir qadın olsun. Kişinin yaxasının açıq olması, bədəninin boyun və sinə hissələrinin aşkarda, açıqda olması olmaz. Əlvan rənglərdən istifadə etmək olmaz heç bir halda. Daha sonra qısa, açıq, bədən silüetini həddən ziyadə çox göstərən geyimlər olmaz. Bunun səbəbi nədir? Bunun səbəbi konsultasiyada perinos və kontrperinos dediyimiz proseslərdir. Əlbəttə ki, istər istəməz. Biz istədi istəmədi perinos gedəcək. Bu normal bir şeydir. Burada aşkar şəkildə seksual perinosun getməsi üçün şərait yaratmaq olmaz heç bir halda. Yəni, qısa geyinmək, ayağını üzərindən aşırıb bir bəyin qarşısında əyləşmək, yaxud da bəyin qadına bu cür bir siqnal ötürməsi, bəy psixologun qadının psixologu belə bir siqnal ötürməsi yol verilməzdir. Bunlar xüsusi qaydada bilinməlidir. Psixologun otağının bahalı daşqaşlar, çox bahalı belə deyək, göstərişli bijuteriyaların istifadə olunması olmaz. Daha sonra otağın quruluşunda nələrə diqqət yetirməliyik? Heç bir dini atribut olmamalıdır otaqda, ailə rəsimləri olmamalıdır otaqda, otaqda siyasi lider şəkilləri olmamalıdır. Niyə? Bunların səbəbi nədir? Ona görə ki, konsultasiya zamanı mənim konsultasiyama gələn pasientin mən dinini bilmirəm, mən onun siyasi baxışını, sosial baxışını, ümumiyyətlə, yəni bunları mən bilmirəm. Və mən artıq özümün bütün şəxsi baxışımı ortaya qoymuş oluram nə ilə? Otağımda olan atributlarla. Ona görə burada diqqətli olmaq lazımdır. Hətta otağın quruluşuna bacardıqca neytral olmalıdır. Neytral, yəni mənim kimliyimi göstərəcək bir şey olmamalıdır. Pasiyent mənə problemini danışanda özünü, məni özü kimi hiss etməyi bacarmalıdır. Bunlar xüsusi nüanslardır. Əgər bunlardan biri olmursa, İnanın ki, biz yenə çətinlik çəkirik. Bəzən deyirik alınmadı, bəzən deyirik pasient getdi. Mənim pasientlərim var, mənim klientlərim var illərlə, aylarla, illərlə davam edən pasientlərim var. O demək deyil ki, o asılı vəziyyətdədir. Xeyr, ayda bir dəfə, iki dəfə, amma illərlə gələn insanlar var. Bunlar pasienti bağlamaq və bağ yaratmaq mütləq lazımdır. Özümüzə bağlamaq yox, bu. Özümüzə psixologa bağlamaqdan getmir söhbət. Konsultasiyada nəticə əldə eləyənə qədər klienti saxlamaq lazımdır. Burada heç bir maddiyyatdan söhbət getmir. Nəticə alana qədər pasienti saxlamaqdan gedir. Bunun üçün biz mütləq qaydalara riayət etməliyik. Daha sonra bizim özümüzdə insanlara qarşı güclü maraqlı olmalıdır. Əgər mən insanlara qarşı maraqlı deyirəmsə, mən pasientə də maraq göstərə bilməyəcəm. Pasient danışanda mən ona maraqla qulaq asmadığımı ona göstərəcəm. Özünü asıdır, çünki mənim xarakterimdə varsa, mən bunu göstərəcəm. Məsələn, güclü maraq eyni zamanda mənə çoxlu təcrübə verir. Bu nə deməkdir? Məsələn, pasient gəlir problemini danışmağa. Pasient problemini danışır və mən fikirləşəm ki, tutalım, mənim filan adamda da belə bir hadisə olmuşdu. Artıq məndə bir sxem var və mən bu təcrübənin üzərinə biliklərimi, bacarıqlarımı, öyrəndiklərimi, nəzəriyyələrimi hamısını yığa bilirəm. Amma mənim həyat təcrübəm yoxdursa, mən insanlar haqqında məlumatım yoxsa, o öyrəndiklərimi hansı təcrübəm üzərində yığacam? Mənə təlim keçəndə mən nə ilə assosiasiya edəcəm həmin o keçikləri, nəzəriyyələri? Deməli, bunlar çox vacibdir. Belə, növbəti gəlir insanların fikirlərinə və davranışlarına həssaslıq. Bir psixoloq mütləq həssas olmalıdır. Ani pasientə olan emosional dəyişiklikləri mütləq şəkildə hiss etməlidir. Və bir psixoloq da mütləq şəkildə emosional sabitlik və obyektivlik olmalıdır. Əgər bir psixoloq dünən hansısa kafedə, hansısa restoranda kimləsə saç yolusuna çıxmışdırsa, yaxud əlbəyaxı davaya çıxmışdırsa, bugün gəlib konsultasiya otağında buyurun, mən sizə eşidirəm. Necə? Buna eləyə bilməz. Baxın, bundan uzaqlaşın.
Bir psixoloq oturub belə, mən sizi eşidirəm, bəli. Bəli, doğru deyirsiniz. Bu sizin danışığınız deyilsə, bundan istifadə eləməyin, belə şey olmaz. Yəni, necəsisə o cür olur. Sadəcə düzgün özünüzü aparmağı bacarın. Qaydalara uyğun. Bir psixoloqun oturuş tərzi var. Bir psixoloq özündən əmin olduğunu və pasientindən qat-qat güclü olduğunu göstərməlidir. Bəli, qarşınızda çox savadlı insan otura bilər, statusca, sosial səviyyədə çox güclü insan otura bilər. Bu o demək deyil ki, siz onu əzirsiniz, xeyir. Sadəcə o hiss eləməlidir ki, siz ondan bu sayədə, onun problemi olan sayədə daha çox bilirsiniz. Və bu zaman sizin çənəniz, heç vaxt aşağı olmamalıdır. Siz mütləq çənəniz yuxarı, çiyinləriniz arxaya, bu qadın kişi fərqi yoxdur. Oturuşunuz özünə tam əmin olmalıdır. Ki, yəni, sənin problemin mənim əlimdədir. Mən bunu həll edə biləcəyəm, belə bir mesajı ötürməlisiniz bədən olaraq. Bəli, ötürdüyünüz mesajı, əla, pasiyent artıq sizə tabi olur, köklənmə prosesi gedir. Əlbəttə, ilk 15 dəqiqə çox vacibdir konsultasiya. İlk dəfə gələn pasiyentlər, klientlər ilk 15 dəqiqə çox vacibdir. Çünki ilk 15 dəqiqədə biz pasiyenti aynalıyırıq. İlk 15 dəqiqədə biz pasiyenti özümüzə köklüyürük. Necə köklüyürük? Pasiyent oturdu, birinci mən onun vəziyyətinə, durumuna düşürəm, özüm düşürəm ki, pasiyent məni özü kimi hiss eləsin. Əgər pasiyent sürətlə danışır və yüksək səs tonunda danışırsa, mən buyurun, eşidirəm sizi, aşağı səs tonunda danışa bilmərəm. Çünki pasiyent artıq mənimlə bir toqqaşma hiss eləyəcək. Hiss eləyəcək ki, mənə uyğun deyil bu nəsə, bu nəsə başqa cür danışır. Pasiyent hündürdən danışır, mən də hündürdən danışıram. Pasiyent sürətlə danışır, mən də sürətlə danışıram. Və onun hərəkətlərinə çatmağa çalışıram. Daha sonra nə edirik? Mən qayıdıram öz vəziyyətimə və bir müddət olsa əlimi atıram birdən belə saçıma. Görə pasiyent başını əlimi apardı. Yaxud mən əlimi üzümü aparam, görə pasiyent əlini apardı qulağına. Bu nə deməkdir? Pasiyent sanki artıq aynalayır, artıq köklənib mənə, güzgüyə baxırmış kimi. Mənim elədiyim hərəkət o təkrar eləməyə başlayır. Və başa düşür ki, pasiyentimiz artıq necədir? Hazır vəziyyətdədir. Məsələn, mən səsimi tonla aşağı salıram, normal öz tonuma və pasiyent başlayır sakitləşməyə, rahatlaşmağa və rahat danışmağa. Məsələn, yəni bunlar, əlbəttə ki, bunlara mütləq sizə supervizyalar lazım olacaq ki, bunları öyrənərsiniz, mütləq şəkildə sizə bir kvalifikasiyalı psixoloq lazım olacaq ki, sizə bunları supervizyasını keçsin və öyrəsin mütləq şəkildə. Və nəyə gəlirik? Vaxtımız qısa olduğu üçün sürətlə danışmağa çalışıram ki, lazım olan məlumatları çatdıra bilək. Məlumatlarımız çoxdur, çatdıra bilək. Empatiya qurma bacarığı. Mütləq empatiya yaratmaq bacarığı olmalıdır. Əlbəttə ki, biz pasientimizə qulaq asanda heç bir halda özümüzü onun yerinə qoymamalıyıq. Heç bir halda. Qoyduğunuz anda siz batdınız. Bütün travmalarınız, uşaqlıqdan gələn bütün faciələriniz, problemləriniz hamısı ortaya çıxacaq. Biz nə edirik? NLP texnikası, primitiv texnika, ekran açma. Heç bir halda pasientimizin problemini assosiativ qavramırıq. Assosiativ nədir? Yəni əlaqəli. O həyat yoldaşı haqqında danışırsa, mən oturub fikirləşməm ki, görən ərim mənə, arvadım mənə, həyat yoldaşı, uşağım mənə bu hadisəni danışsaydı, məndə necə olardı vəziyyət? Yaxud arvadım, yaxud da ərim mənə bu sözü desəydi, görən mən necə hiss edərdim? Heç bir halda bunu eləmirik. Yaxud o hadisəni danışır, mən gedib öz aləmdə olan problemləri düşünə bilmərəm, bu absurd şeydir, heç bir halda. Ona görə biz pasientin ya sağ, ya sol tərəfində, özünüzə rahat olan tərəfində ekran açırsınız, o problemi danışdıqca siz orada onu film kimi görməyə başlayırsınız. Sujet şəklində, film şəklində salırsınız və beyin olaraq onu bu cür görməyə başlayırsınız. Əmin olun ki, o zaman siz artıq onu özünüzün problemi kimi görməyəcəksiniz. Buna biz deyirik, disassosiasiya, yəni assosiativ qavramırıq, kənardan baxırıq problemə. Sanki mən yuxarıdan aşağı problemə baxıram. Heç bir halda özünüzü problemin içində pasiyent danışanda xəyalınıza gətirmir ki, mən də onun yanında dayanmışam. Bu hadisəni mən də görürəm. Yox, siz kənardan kino kimi ona baxırsınız. Bu zaman siz, bəli, indiki zaman duyğusunu saxlaya biləcəksiniz. Əks halda saxlaya bilməyəcəksiniz. Gələsəniz öz keçmişinizə, öz problemlərinizə. Belə, tolerant olmalısınız, şəxsiyyətinizin gücünü və kimliyini mütləq göstərməlisiniz. Bunlar vacibdir. İndi mən istəyirəm bir neçə məlumat da verim ki, konsultasiya prosesləri necə aparılır? Konsultasiya prosesində hər bir konsultantın özün istiqaməti var. Siz hansı istiqamət üzrə, hansı psixoterapevtik istiqamət üzrə ixtisaslaşmışsınızsa, həmin istiqamət üzrə də konsultasiya aparacaqsınız. Məsələn, əgər siz psixoanaliz üzrə ixtisaslaşan
psixoloqsunuzsa, o zaman siz pasiyentlə konsultasiya etdiyiniz zaman birbaşa problemə giriş şuuraltı ilə edəcəksiniz. Yəni insan şuuraltısını analiz etməklə məşğul olacaqsınız və konsultasiyanı bunun üzərində quracaqsınız. Yox, əgər siz individual psixoterapiya, yəni fərdi psixoterapiya, Alfred Adler terapiyası ilə məşğulsunuzsa, bunun bu terapiyanı öyrənmisinizsə, konsultasiyanızı əlbəttə pasiyentin məqsədləri, hədəfləri, həyat stili, natamamlıqları üzərində quracaqsınız. Yəni verəcəyiniz suallar birbaşa indi dediklərimi əhatə edəcək. Harda natamamlıqları var, məqsədi nədir, hədəfi nədir, bunlar üzərində quracaqsınız. Yox, əgər siz davranış terapiyası ilə məşğulsunuzsa, behavioral terapiya ilə məşğulsunuzsa, əlbəttə onun davranışlarına daha çox fokuslanacaqsınız. Kognitivlə məşğulsunuzsa, düşüncələrinə fokuslanacaqsınız, inanclarına fokuslanacaqsınız, yanlış düşüncələri aradan qaldırmağa. Məsələn deyirəm, klient üzərində mərkəzləşmiş Carl Rogers terapiyasından məşğulsa, öyrənmişsinizsə, məsələn, siz insanın özünü araşdırmasına kömək edəcəksiniz, şəxsiyyətin inşaatına mani olan elementləri, faktları aydınlaşdırır, onları aradan qaldırmağa kömək edəcəksiniz. Yəni, demək istədiyim odur ki, konsultasiya belə kör-körənə aparılmır. Heç bir halda. Konsultasiya otağını bağladım, orada nə danışıram, onsa heç kim bilmir, prinsipi ilə konsultasiya aparmaq olmaz. Konsultasiya mütləq bir sxema olmalıdır. Siz konsultasiya başlayanda bilməz ki, harada başlayıram, harada bitirirəm, nə edəcəm, ilk 10 dəqiqədə nə danışmalıyam, sonraki 30 dəqiqədə nə danışmalıyam, sonraki nə bilim, 15 dəqiqədə nə danışmalıyam. Bunlar hamısı bir müddət sonra bizim bədənimiz belə konsultasiya prosesini öyrənir. Bəli, biz təzə-təzə saatə baxırıq. Bəli, o olur. Amma artıq illər keçdikcə, biz peşəkarlaşdıqca bədənimiz bir saatin tamamında bizə siqnalı ötürə bilir. Məsələn, mən əminəm ki, burada uzun müddətli psixoloq işləyənlər artıq bilirlər. Bir saatin tamamında artıq bədən yorulur. Yorulur. Həm fiziki yorulur, həm psixoloji. Və bədən bizə siqnal ötürür ki, artıq bitirməyin vaxtıdır. Artıq zamandır. Və biz tam əmin ola bilirik. Tam baxırıq, əmin olur ki, bir saat artıq tamamlanır. 10 dəqiqə qalıb. Və biz interpretasiya edirik, sonlandırırıq konsultasiyanı və gələn konsultasiya üçün bir sual qoyub pasiyenti göndəririk. Klienti göndəririk. Əks halda klient yaddan çıxartmayın. Əgər bir pasiyent, bir klient sizin yanınızdan deyə, gülə, oynaya, hər dəfə belə çıxırsan yanınızdan, bu artıq o demək ki, orada konsultasiya prosesi getmir. Konsultasiya prosesində mütləq şəkildə pasiyent sizə ən azından bircə dəfə də olsun deməlidir ki, məsələn, Lalə xanım, mən keçən konsultasiyadan çıxandan sonra biraz narahat oldum, özümdə narahat hiss elədim. Əla, demək ki, səndə nə başlayıb? Analiz başlayıb. Analiz başlayıb, sən artıq öz probleminin fərqinə varmağa başlamışsan. Əgər sən probleminin fərqinə varmamışdınsa, bayaqdan gülüb oynayırdı. İndi fərqinə varsan, artıq səndə narahatçılıq yaranır. Yəni, diskomfort. Bayaqdan hətta problemi içində belə sən komfort yaşayırdın. İndi diskomfortdasan. Niyə bir saat davam edir konsultasiya? Ona görə bir saat davam edir ki, konsultasiya normal, yetkin insanın diqqətini saxlama müddəti cəmi 50 dəqiqədir. Aktiv diqqətin zamanı cəmi 50 dəqiqədir. 5 yaşından uşaqlarda bu 20 dəqiqədir. 5 yaşından yuxarı 12 yaşına qədər uşaqlarda 30 dəqiqədir. 12 yaşından 18 yaşına və yetkin insanlarda 45-50 dəqiqə bir saata qədər davam edir. Bir saatdan sonra pasiyentin psixikası yorulduğu üçün, diqqəti zəiflədiyi üçün artıq mənim verdiyim informasiya da boşdur. Onun mənim danışdığı informasiyalar da boşdur. Artıq burada konsultasiya prosesini aparmaq çətinləşir bizə. Ona görə bir saat müddətində konsultasiya nəzərdə tutulur. Amma terapiya tamamilə fərqlidir. Terapiya saat yarım, 2 saat, hətta 3 saata qədər davam edən terapiyalar var. Müəyyən xəstəliklərlə. Ona görə də biz çalışmalıyıq ki, düzgün olanını edək. Belə, konsultasiya prosesi necə aparılır? Konsultasiya prosesinin aparılmasından öncə mən bir xüsusi bir nüansa vurgulayım ki, bugün dırnaq arası psixoloqların çoxalması ciddi problemdir, çox ciddi problemdir. Niyə ciddi problemdir? Heç bir nəzərə əsası olmadan, bilmirəm, heç bir praktikası olmadan insanlara nəyisə təklif edən insanlar var. Gəl sən şuuraltını təmizləyəcəm. Bəzim, şuuraltını təmizləmə nə deməkdir? Gəl sən şuuraltını təmizləyim nə deməkdir? Bu, ümumiyyətlə, bu yəni hansı bir prinsip, hansı bir şey sığan bir şeydir, bu absurd məsələlərdir. Ona görə belə vəziyyətlərdən, belə şeylər gördüyüm zaman oradan qaçın. Heç onu araşdırmağa da çalışmayın. Qətiyyən araşdırmağa belə çalışmayın. Çünki insanlar illərlə psixoanaliz oxuyur, illərlə.
bu üzə ixtisaslaşırlar, hətta o sözü demirlər. Təsəvvür edirsiniz, o sözü deməyi belə dillərinə gətirmirlər. Şuraltı nədir? Şuraltıda dərin, ağır travmalar var. Travma bilirsiniz mi nədir? Yəni, bir insan travmasını oyatsanız, siz həmin insanı psixik pozuntuya belə gətirib çıxarda bilərsiniz, təsəvvür edin. Müdafiə mexanizmlərinin qırılması ciddi ağır problemlərə gətirib çıxarda bilər. O vaxta psixiatrik dispanserlərdə yatan xəstələr var. Elə asansı onları təmizləsin, onlar sağlamlar da ondur. Demək ki, diqqətli olmaq lazımdır. İki təlimdən sonra heç vaxt konsultasiya eləmək olmaz. Olmaz. Superviziya keçmədən, superviziya əldə etmədən konsultasiya eləmək qəti qadağandır, olmamalıdır. Olmamalıdır. İnşallah dua eləyək ki, Azərbaycana qanun gəlsin və bunların qarşısı alınsın. İnşallah. Belə, problemlərə yanaşma. Əlbəttə ki, bir patient əgər yanımıza gəlirsə, bir klient yanımıza gəlirsə, biz ilk növbədə nə edirik? İlk növbədə konsultasiya prosesinin qurulmasına başlayırıq. Qısa deyəcəm bunun haqqında, konsultasiya prosesinin qurulmasına. Konsultasiya prosesi necə qurulur? İlkin olaraq patientlə anamnez toplamalıyıq. Yəni, onun demoqrafik məlumatlarını. Demoqrafik məlumat nədir? Harada yaşayır, kimdir, nəçidir, nə ilə məşğuldur, ailədə neçə nəfərdilər, hansı regionlandır, hansı ölkədəndir, hansı milliyyətdir. Etnopsixologiyasını mütləq bilməliyik. Biz kimi ilə işləyirik? Nə üçün işləyirik? Bu necə bir düşüncədə? Hansı mental dəyərdə böyüyən insandır? Mən strukturu quranda necə qurmalıyam? Mən bir insanı, belə deyək, sxemini görməliyəm. Demir Bakıdanam, lap yaxşı. Bakının hansı regionundansınız? Gənclikdə qalıram. Əla, gənclikdə öz evinizdir? Bəli, öz evimdir. Bunu da bilmək vacibdir. Neçə otaqdır evdir? Neçə otaq? Pasiyent deyir ki, belə baxır qəribə ki, otağı nə inirsən? Otağı nə edirik? Əgər sən ciddi şəkildə stresin varsa, ciddi şəkildə nevrotik problemlərin varsa, ailədə yolu getməzliyin varsa və sizin eviniz yalnız bir otaqsa və 5 nəfər, 6 nəfər yaşayırsınızsa, artıq bu nə deməkdir? Burada ciddi şəkildə şərait problemi var. Deməli, mən bunların hamısını nəzərə almalıyım ki, sonda onu istiqamətləndirə bilim. Hansı rayonlandır, hansı kənddəndir, hansı qəsəbədəndir? Mən sizə primitiv bir şey deyim ki, Təhsil Nazirliyi ilə bizim layihəmiz var idi. Biz Xəzər rayonu üzrə deməli, bu məsələdə kuratorluq eləyirdim. Siz təsəvvür edin ki, mən bəlkə də möcüzə idim. Mənə belə qəribə gəlir ki, necə ola bilər ki, Mərdəkan kimi yerdə məktəbə getməyən uşaqlar var, qız uşaqları. Təsəvvür edin, biz heç bir halda da ora kimlərlə getdik? Kimlərlə getdik ki, uşaqları məktəbə cəlb edək, xeyri olmaz. Xeyr olmadı, yəni mümkün deyildi. Siz təsəvvür edin ki, bu da bura deyirikdə Mərdəkandır. Ən elit təbəqənin villalarının olduğu bir yerdir. Eyni zamanda Bakının kəndidir. Və orada hətta məktəbə getməyən qız uşaqlar var. Cəmi 4 il oxuyan, bilirsiniz nə qədər qız uşağı var? Mən hələ Nardarandan danışmıram, mən hələ digər. İndi görürsünüz ki, bu da bura heç biri 15 kilometr aramızda məsafə yoxdur şəhər mərkəziyində. Amma nə qədər ciddi fərqlər var. Ona görə bir psixolog patientin hansı regiondan gəldiyini mütləq bilməlidir. Hansı regiondan bura gəldiyini bilməlidir. Siz inanın ki, mən 8 il əvvəl bu baş verir və 8 il əvvəl bunu bilmişəm. Və mən şok vəziyyətliyim, necə yəni, Bakının mərkəzində belə bir şey ola bilərmi? Və demək ki, mümkündür, ola bilir. Birinci, biz patientin dediyi problemlərini araşdırırıq. Demografik məlumatları alandan sonra ilk 10 dəqiqə demografik məlumatları alırıq. Bəli, patient oturan kimi sizə öz problemini danışa bilər, istəyər danışmaq. Amma biz nə edirik? Problemə hələ giriş eləmirik. Biz patientə deyirik, narahat olmayın, biz problemləriniz haqqında danışacaq. İlk öncə mən sizi tanımaq istəyirəm. Gəlin bir tanıyım sizi, kimsiz, nəçisiz, nə ilə məşğulsuz. Ondan sonra biz keçirik. Patientə ki, hansı problemlə gəlmişsiniz, yəni probleminiz nədir? Amma yenə deyirəm, ilk konsultasiyada heç vaxt problem həll eləmirik, heç bir halda. İlk konsultasiya yalnız diagnostik xarakter daşıyır. Əgər siz konsultasiya başlayan kimi onun probleminə qulaq asasınız və problemi axıra kimi dinləsəsiniz, belə oldu, elə oldu, o gəldi, mənə bunu dibu getdi, onu elədi. Və salam, o konsultasiya ittibatdır, siz heç bir idarə etmə orada qura bilməzsiniz və pasiyentinizi tanıya bilməyəcəksiniz. Ona görə idarə etmə məndədir. Mən sualı verəcəm və pasiyent mənim suallarıma uyğun cavab verməlidir ilk konsultasiyada. Bütün prosesi psixolog idarə etməlidir. Pasiyent psixolog idarə eləmir. Psixolog pasiyentini idarə edir. Bunu da yaddan çıxartmırıq.
Biz pasiyentə imkan vermirik ki, problemin dərinliyinə geçsin. Ümumi soruşuruq, hansı problemlə gəlmişsiniz? Məsələn, mənim ailəmdə ciddi problemlər var, münaqişələr var, arvadımla, ərimlə yola getmirəm, məsələn. Aha, bu problem sizə nə qədər təsir göstərib, hansı sferada təsir göstərib, iş münasibətləri bizə, səhhət bizə nəyə təsir göstərib? Biraz bunu soruşuruq. Daha sonra soruşuruq. Hansı bir xəstəliyi var mı, yox mu? Baxın, problem qalıb orada. Problemin dərinliyinə getmirik. Bir 5 dəqiqə, 10 dəqiqə problemdən danışdıq. Daha sonra problemə bir keçid eləyirik nəyə? Yəni, bu problem sənin həyatı var, işi və insanlarla münasibəti və necə təsir göstərib? Daha sonra sual veririk. Xəstəliyiniz var mı? Nevroloji problemi var mı? Ailədə, yaxınlarınız arasında bu problemləri olan var mı, yox mu? Bunları araşdırırıq. Sonra keçirik ki, məsələn, məktəb illərin necə keçib, uşaqlığın necə keçib, biraz da bunlar haqqında danışdıq mı? Sonra yerdə qalacaq 20-25 dəqiqəmiz, onda artıq problemi danışmağa keçə bilərik. Növbəti görüşlərdə artıq biz həmin problemə bir neçə istiqamətdən baxırıq. Yəni, pasiyent həmişə gəldi öz istiqamətindən baxır problemə, ancaq öz tərəfindən danışır. Bizə isə bu lazım deyil. Pasiyentin şuurunu genişləndirir ki, bir neçə tərəfdən baxsın probleminə. Ondan sonra keçirik artıq bu problemlə çıxış yollarını nədə görür. Belə deyək də, oranı bir yaxşı qarışdırırıq, bir axtarırıq variantlar. O bizə variantlar deyir. Biz buna deyirik alternativlərin müəyyən olunması. Daha sonra bu alternativlərin içərisində onun özünə ən ağla batanını tapırıq və ona bunu etmək üçün həvəsləndiririk. Yəni, gördünüz ki, mən heç şey eləmirəm. Fikir verirsiniz, mən heç buna məsləhət vermirəm. Bütün məsləhəti özü verir. Hər bir şey özü tapır oradan. Bütün yollar da özü tapır. Gedir bunu fəaliyyətə keçirir. Axtarır, əlbəttə ki, bura kimi danışdığım məsələ artıq bir 6-7 görüş təyin edirik. Təsəvvür edirsinizmi? Və biz pasientimizə öncədən deməliyik ki, siz bir dəfəyə nəticə gözləməyin və gözləyə bilməzsiniz. Bir dəfəyə biz nəticə əldə edə bilməliyik. Bu mümkün deyil. Fəaliyyətə göndərir, gedir, pasient fəaliyyətini edir, ondan sonra qayıdır, gəlir, deyir, hə, alındı, yoxsa alınmadı, niyə alındı, niyə alınmadı. Adətən, əgər peşəkarıqsa doğru yolu seçə bilirik. Peşəkarıqsa doğru istiqaməti göstərə bilirik. Vəssalam. Və inan ki, ilk dəfədən də alınır. Alınmayıbsa, ola bilər də alınmasın. Alınmayıbsa, öz güvənimiz düşməməlidir. Çünki pasiyenti alınmaya bilər. Gəlir, qayıdır, yenidən biz növbəti alternativi tapırıq və yönləndiririk. Yəni, psixoloq olmaq üçün, yekun olaraq bunu deyim ki, psixoloq olmaq üçün bizə vacib olan, lazım olan ilk təhsildir, özünü inkişafdır və şəxsiyyətimizin gücü və kimliyidir. Əgər bu üçünü biz həyata keçirə bilmişiksə, üçünü qazana bilmişiksə, əmin ola bilərsiniz ki, biz ən uğurlu psixoloq və ən uğurlu, belə deyək də, öz kariyerisi ən uğurlu insanlardan birinə çevriləcəyik. Bəsit, lazımsız reklamlara qaçmırıq, pasiyentlərimiz haqqında məlumat paylaşmırıq, şəxsi həyatımız haqqında məlumat paylaşmırıq, restoranlarda, istirahat mərkəzlərdə paylaşmırıq. O zaman inanın ki, siz daha uğurlu birinə çevriləcəksiniz, əmin ola bilərsiniz. Belə. Çalışdığım qədər sürətlə və daha çox məlumat verməyə çalışdım. Sağ olun, Ali xanım. Xanım, səslənim iştirakçılarımıza, əgər sualları varsa, zəhmət olmasa, əl işarəsi qaldırın. Sıra ilə belə suallarınızı səsləndirin. Aha, Dilarə xanım, açıram səsinizi. Buyurun, Dilarə xanım, özünüz də açın mikrofonu, sualınızı səsləndirin. Salam, axşamınız xeyir. Əslində, Lalə xanımı tanıyırıq. Çox şad oldum. Bugünləri sanki biz sizlə, Lalə xanımla, sanki beyin şeyi. Öz-özümə dedim ki, bugünlərim necə oldu ki, bəs Lalə xanım niyə çıxış eləməyəcək? Düzü mən spikerlər, kimlər çıxış eləyəcək baxmamışam. Elə təsadüfən qurmuşdum uşaqlar mənə dedi ki, ana müəllimən çıxış eləyir. Çox şad oldum Lalə xanım sizi bir daha eşitməyə. Və sualım odur ki, məsələn, əgər bir pasiyent məsələn gəlir, bir neçə səfər gəlir və sonra deyir ki, yox mən heç bir nəticə, əslində nəticə var, amma o nəticəni görmür. O nəticəni ona necə göstərə bilərik? Yəni biz necə bir şərait yarada bilərik ki, o nəticəni özü hiss eləsin? O deyir ki, yox, heç bir nəticə yox. Fərqində deyil sadəcə olaraq. Fərqində nəticə deyil. Var, amma fərqində deyil. Deyir, yox, nəticə alınmır, dedi, odur. Yəni, onu necə eləyə bilərik ki, o öz yəni, öz nəticələrinin fərqində olur. Müqayisə etməklə, Dilara xanım, müqayisə etməklə. Əvvəl gələndə sizdə necə idi vəziyyət? Özünüzü necə hiss edirsiniz? Bəs indi necə hiss edirsiniz?
Son dövrlərdə nə kimi dəyişikliklər? Görürsünüz, bu əvvəl gələndə belə idi. Bəs indi niyə belədir sizcə? Bəs indi niyə bu dəyişikliklər var artıq sizdə? Siz hansı bacarıqları sayəsində bu vəziyyəti gətirib çatdırdınız? Yəni, mən eləməmişəm, amma bunu özün eləmişsən. Onda pasiyent daha da həvəslənir danışmağa başlayır. Əgər biz desək ki, mən eləmişəm, onda pasiyent həvəslənir düşür. Biz ona göstərməyik ki, baxın, siz eləmişsiniz bunu. Sənin bacarığını, müqayisə eləmək. Belə, buyurun. Bir dəqiqə, Lalə xanım. Gürşad xanım, səsinizi açıram. Buyurun, özünüz də açın mikrofonu. Gürşad xanım. Salam, axşamınız xeyir. Axşamınız xeyir, Gürşad xanım. Axşamınız xeyir, Lalə xanım. Lalə xanım, əvvəla çox-çox təşəkkür eləyirəm. Bugün o qədər gözəl bir məktəbdən keçdim, demək olar bu 40 dəqiqə ərzində. Mənim üçün daha maraqlı idi. Yəni, xüsusən gözləyirdim bugünkü çıxışı. Niyə görə? Çünki mənim 42 yaşım var. Bu vaxta qədər ailə tərəfindən dəstək görmədiyimə görə, psixologiyanı həmişə, yəni psixolog olmaq istəmişəm, amma dəstək görmədiyimə görə başqa sahələrdə çalışmışam. Çalışsam da belə ürəyim vurdu. Axır qərar verdim ki, mən nə olur olsun, yaşım gec olsa da, hamı dedi ki, yaşın gecdir, bundan sonra nə oxumaq istəyirsən təzdənlə, bir də psixologiyanı niyə oxumağa çalışırsan, dedi, mən uşaqlıqda mən bu sahənin vurğunuyam. Və mən burada özümün də içində çox şeyləri görürəm. Ona görə də bu sahədə qərar verdim ki, oxuyacam və rəsmi şəkildə mən ölsəm belə psixologiyadan öləcəm. Düzdür, yenə də hələ üstümə təkidlər var, hələ də ailə tərəfindən də ki, get bundan sonra nəyə lazımdır, mənə maraqlı deyil kimsə düşüncəsi, mənim qərarım mənə yetərlidir. Mən istədiyim öz düşüncələrimlə insanlara faydalı olmağa çalışıram və inşallah da bu il sənədlərimi verəcəm. Bizim bir trenerimiz, psixoloq Elmir İskəndərov var, sağ olsun, o da mənim çox arxamda dayandı. Çünki başladım onunla. Necə başladım onunla? Mən dayanıb, yəni təkcə təhsil gec olduğuna görə, təkcə təhsili gözləmək istəmirəm ki, bakalavra alaram, sonra başlayaram nəyəsə öyrənməyə, təcrübə yığmağa. Paralel şəkildə indidən təlimlərinə təcrübəni yığmağa çalışıram ki, yəni gec olmaz. Həm bunu alım, həm bunu. Başladım NLP-dən açığı. Yəni Elmir İskəndərovun təlimin altında NLP coaching-dən başladım. Practitioner-ı keçdim, enneqramı keçdim və davamlı şəkildə istəyirəm keçmək. Mənim istədiyim odur ki, mənə yol göstərin. Mən bakalavrı keçə-keçə o vaxta qədər hardan başlayım, yəni daha hansı tərəfdən yanaşım ki, mənim üçün təcrübə yığmaq üçün hər bir şey, yəni bu yolları istəyirəm. Və istəyərdim sizin yanında müraciət edim, sizə müraciət edim ki, sizlə lazım olsun yerlərdən keçək. Gülşah xanım, əslində bir psixoloq üçün yaş nə qədər çox olursa, yaş nə qədər çox olursa, bir o qədər daha yaxşı effektdə ola bilir. Yəni, burada təkcə yaşdan getmir, həyat təcrübəsindən gedir. Bir psixologun həyat təcrübəsi artdıqca, onun verimicilliyi, onun nəticəni daha tez alması sürətlənir. Çünki dediyimiz kimi, bir psixologun mütləq şəkildə şəxsiyyəti vacibdir. Siz ilk növbədə təhsilinizə başlayın, təhsilinizlə yanaşı, siz başlayacaqsınız əlbəttə ki, ümumi nəzəriyyələri öyrənəndən sonra müxtəlif təlimlərə qoşulmaq. Amma mən həmişə demək istədiyim bir şey var ki, mütləq şəkildə bir istiqaməti tutun. Bir istiqamətdə inkişaf eləyin. Onda daha uğurlu olacaqsınız. Əgər siz pərakəndə bütün terapiyaları öyrənməyə çalışsanız, hərəsindən biraz-biraz öyrənin, ümumi öyrənin. Amma bir istiqamətdə ixtisaslaşın. 2 ilinizi, 3 ilinizi həmin istiqamətə verin. Məsələn, mən özümdən misal çəkim, mən kognitiv davranış üzrə ixtisaslaşmışam və illərdir, günü bugün də o üzrə hələ ixtisaslaşıram. Yəni, mən bu sahədə haradan sual versə, oradan cavab verəcəm və mən istənilən pasiyentlə bu sahədə işləyə bilirəm. Demək istəyirəm ki, bir istiqamətdə işləsəz daha gözəl olar. Aydındır, zaten rəsmiləşdirəndən sonra aydındır, zaten yani onsuz da bir istiqamətdə işləyəcəm. Sadəcə indi təcrübə olmaq üçün, yani vaxt itirməmək üçün haradan başlayacağımı bilmək istəyirdim. Və sizə mütləq şəkildə müraciət edəcəm, yani gəlmək istəyirəm sizin yanınıza, sizdən lazım olacaq həm təlimləri, həm lazım olacaqları almağa. Çox sağ olun, evet. Təşəkkürlər. Çox sağ olun, çox sağ olun, Düşətman. Təşəkkürlər. Nəzrin xanım, səsinizi açıram. Buyurun, sualınızı səsləndirin. Salam, Lalə xanım, axşamınız xeyir. Salam, necəsiniz? Sağ olun, yaxşıyam, yaxşı olarsınız. Mən bayaq orada yazmışdım, onu vermək istəyirəm sualını. Sizcə hansısa psixotiplər ya da hansısa sinir sistemi tipinə aid olan insanlar psixoloq ola bilməz deyə bir şey var? Xeyr. Yəni, bunun nə psixotipə? Bu insanın özünü inkişaf etdirməsi ilə
əlaqəli bir şeydir. Yəni, ola bilər ki, depresiv kədərdir, amma özünü çox gözəl inkişaf etdirib. Ola bilər ki, paranoyalı özünü çox gözəl inkişaf etdirib. Müəyyən bacaqlar özünə formalaşıb. Yəni, bunun psixotipə aidiyyatı yoxdur. Bəli, psixotiplərin gücü daha çox ola bilər. Məsələn, hansısa psixotip daha effektli ola bilər, amma digəri işləyə bilməz deyə belə bir anlayış yoxdur. Xeyr, yoxdur. Belə. Aytaç xanım, səsinizi açıram. Buyurun. Buyurun, Aytaç xanım. Salam, axşamınız xeyir olsun. Salam. Lalə xanım, deməli, sualım belə olacaqdı ki, bir insanı öz güvənlik göstərə bilən hərəkət hansı hərəkətdir? Bədən dilində. Bir də deyim. Bir insanın öz güvənli ola biləcəyini göstərən hərəkət hansı hərəkətdir? Ya bədən dili üzrə? Mən bədən dili üzrə deyə bilmərəm sizə, yəni konkret bədən dili kimi danışıb deyə bilmərəm, çünki bu mənim istiqamətimdir, amma nəyə deyə bilərəm? Bir insanın, bir psixoloqdan gedə, bir insandan acı olsun, fərqi yoxdur. Mütləq şəkildə ilkin pasient içəri girəndə, o bizə, biz ona baxırıq. Pasientin duruşu, pasientin içəri girməsi, çiyinlərinin quruluşu, çiyinlərini necə saxlayıb, çənəsi hansı istiqamətdədir, bu onun öz güvənini göstərə bilir. Eyni ilə də psixoloqun. Bir pasient əgər, yaxud da bir psixoloq dik, yəni çiyinlər daha dik, sinə qabağa doğru və çənə daha yuxarı doğrudursa, bu onun öz güvənin göstəricisi ola bilər. Amma buna da əmin deyirik. Niyə? Çünki bu onu oynaya da bilər. Pasientlər oynamır adətən. Niyə? Çünki pasientlər çox rahat şəkildə gəlir, amma psixoloq bunu oynaya bilər. Yəni sualınıza cavabca bunu verə bilərəm. Başqa bir formada verə bilmərəm. Sağ olun, Lalə xanım. Kifayət etdi, sağ olun. Buyurun. Səfurə xanım, səsinizi açıram, buyurun. Səfurə xanım, buyurun. Salam, axşamınız xeyir. Lalə xanım, mən mən sizə bir sual var. Mən də Səsiniz gəlmir, Səfura xanım. Biraz gündür səsləndən səsiniz qırıq-qırıq gəlir, daha doğrusu. Aha, indi gəlir səsim. Aha. Buyurun. Aha, Lalə xanım, sizə belə bir sual olacaq. Mən də psixologiya ixtisasında təhsil alıram. 4-cü kurs tələbəsiyəm. Sizin mənə tövsiyə edəcəyiniz, yəni özünüzün də bəyəndiyi bir kitab var. Bu müddət ərzində mən onu oxuyum. Bu sual çox tez-tez verilir. Həddən ziyadə çox tez-tez verilir. Və bu suala mənim həmişə bir cavabım olur. Kitab tövsiyə etməmişdən öncə biz insan nə ilə maraqlandığını bilməli. Psixologiyada milyonlarla kitab var, milyonlarla. Amma siz əgər insanı tanımaq istəyirsinizsə, mənim isə məsləhətim olar ki, birinci nə olur olsun, birinci psixoanalizdən başlayın. Elə yuxu yozmalardan başlayın, psixoanalizə girişdən başlayın, fərqi yoxdur. Birinci oradan başlayın, artıq oradan sizə bir psikaya, insana, psika yoxdur, şura, şuraltı insana baxış formalaşandan sonra ondan sonra artıq özünüz yollarını tapacaqsınız ki, hardan başlamaq lazımdır. Ən birincisi belə. Bu qədər. Buyurun. Gülər xanım, səsinizi açıram, buyurun. Salam, axşamınız xeyir olsun. Bir daha təşəkkür edirəm İgənə xanım, həm sizə, həm Lalə xanıma. Mən bayaq internet biraz yəni zəifliyi oldu internetdə. Daha aydın izahı başa düşə bilmədim ki, Lalə xanım bir yerdə qeyd elədi ki, orada deməli insanlar özlərini reklam belə başa düşürüm ki, reklam etmədikcə daha çox uğur qazanırlar. Səhv etmirəmsə fikir o fikir idi. Yəni hərəkət nə bəsit reklam. Aha. Siz özünüz üçün səhifə aça bilərsiniz, işinizi, fəaliyyətinizi orada göstərə bilərsiniz. Burada heç bir problem yoxdur. Göstərin, nəyi bacarırsınız, necə işləyirsiniz, hansı uğurlarınız var, nə təlimlərdən keçirsiniz, nə təlim keçirsiniz. Burada heç bir problem yoxdur. Amma səhifədə, yenə deyirəm, burada praktik psixoloqlardan gedir söhbət. Burada heç bir halda biz rəhbərlərdən, şirkət rəhbərlərdən, bunlardan danışmırıq. Sırf praktikayla məşğul olan insanlardan danışırıq. Siz orada ailə münasibətlərinizi göstərə bilməzsiniz, siz orada haradan bahalı geyim aldığınızı göstərə bilməzsiniz, siz orada harada yediyinizi və nə yediyinizi göstərə bilməzsiniz. Çünki bu artıq pasientinizə bir növ o güzgü effektini qıracaq, güzgü effekti qalmayacaq, mən onu demək istəyirəm. Yəni pasientinizi bilməyəcək, belə. Aydın, təşəkkür edirəm, çox sağ olun, minnətdaram, çox sağ olun, sağ olun. Aytən xanım, səsinizi açıram, buyurun. Buyurun Aytən xanım. Salam, Lalə xanım. Salam, Aytaq.
Sizi gördüğümə şad oldum. O qədər çox istəyirəm sizi doğrudan da. Hər zaman da təriflərinizdə olmuşam. Lalə xanım, bir uşağı neçə yaşına kimi korreksiya etmək olar? Baxır, nə problemdir? Uşaqların ümumiyyətlə korreksiya dövrü 15 yaşına qədər, ümumiyyətlə psixologiyada inşafın tamamlanma dövrü 18 yaşına qədərdir. Amma 15 yaşına qədər biz ciddi şəkildə korreksiya edə bilirik. Amma 15-18 yaşından sonra çətin olur bizə. Çətin olur orada. Mən çünki də belə düşünürəm. 15 yaşına kimi biz orada müəyyən uşağın hətta iradəsi olmadan belə nələrsə edə biliriksə, 15 yaşından sonra bunu artıq çətindir, çox çətindir. Uşaq istəməlidir ki, biz ona nəsə edə bilək. Hətta mən o deyərdim ki, 7 yaşına qədər olan bütün korreksiyalar daha yaxşı nəticə verir. Nə ki, 7-dən sonra. Bəs həftəlik uşaqlarla necə davranmaq lazımdır? Bu 15 yaşından həftəlik avtoritar olan. Bəli, bəli. Avtoritar. Bəli, bəli. Aha. Əslində avtoritar uşaqlar uğurlu uşaqlardır. Nə pisdir ki? Nə istədiyini bilir. Avtoritet demək istəyirsiniz, avtoritar demək istəyirsiniz. Avtoritar başqa şeydir, avtoritet başqa şeydir. Avtoritar, bəli. Avtoritar. Avtoritar uşaqları, əslində avtoritar uşaqlar belə də hökümlü uşaqlardır. Burada aqressiya olub-olmaması da önəmlidir. Əgər avtoritardır, üstə gələ aqressiya varsa, burada mütləq aqressiya korreksiya olmalıdır. Avtoritarlığı yox. Yox, əgər aqressiya. Onlar çox tərs olur, Axlalı xanım. Onlar çox tərs olur. Bəs onun nə istədiyini? Aytan xanım, çünki onlar nə istədiyini bilirlər. Çünki o uşaqlar nə istədiklərinə əmindirlər, %100 əmindirlər. Bu uşaqlar gələcəkdə çox uğurlu uşaqlarla. Sadəcə olaraq problem nədir? Problem biz onun avtoritarlığına toxunmuruq. Biz aqressiyanı aradan qaldırırıq. Aqressiya. Təsir odur ki, bəli, təsir odur ki, mən nə istədiyimi bilirəm, o təsir eləmir. O istədiyinə əmin olduğu üçün o üzərində dayanır. Sadəcə biz onu özümüzə tabi eləmək istəyir, o tabi olmur. Və biz deyirik ki, aparaq psixologa mənə tabi olsun. Onu eləmək, niyə edirsiniz ki? Sadəcə aqressiyanı korreksiya edin. Bəs sağ olun. Çox sağ olun. Lalə xanım, bir də sizə bir sual verim. Siz səhifəniz var, yoxdur? Yoxdur mənim səhifəm. Amma çox istəyərdim ki, olsa... Mən Facebook səhifəm var. Facebook səhifəm var. Və oradan sizin gözəlliyinizdən biz də bəhrələnək. Orada öz biliyinizdən, nə bilim, paylaşımlarını. İndi iş o deyil ki, gərək yemək... Facebook səhifəm var, Lalə xanım, girə bilərsiniz. Lalə Həmidə Facebook səhifəsi var. Ora dostluq olur. Lalə Həmidə Facebook. Çox istəyirdim. Sizi izləmək, sağ olun. Teşəkkür, çox sağ olun. Sağ olun. Buyurun, Məhdən Hanım, sizin səsinizi açıram. Mikrofonunuzu açın, zəhmət olmasın. Axşamınız xeyir, səsim gəlir. Gəlir, gəlmir. Aha, deməli, mənim sualım belədir. Bir hansı ki, uşaqlıqdan özümüzlə indiyə gətirdiyimiz, keçmişdən gətirdiyimiz narahatlıqlar var. İndi də biz onları özümüzlə yaşadıq, dahi narahatlıqımızdır ki, onlar bizi rahat buraxmır. Biz bunu, indi mən bilmək istəyirdim, danışığınızın əvvəlinə qulaq asa bilmədim, işləyəm deyə üzrə hesab edin. Deməli, qatırsam o istəyəni. NLP vasitəsilə biz keçmişə səyahət edib sizə bunu bildiririk, yoxsa yəni meditasiya filan. Yoxsa bizim diyaloqumuz nəticəsində aşkara çıxır bizim keçmişdə aldığımız yaralar. Onlar ki, hansı ki, NLP vasitəsilə sağalır. NLP-dən soruşsa, NLP-da çoxlu metodikalar var. NLP-da mikrohipnoterapiyalar var, mikrohipnozlar var. NLP-da müxtəlif texnikalar var, hansı ki, siz onlar vasitəsilə probleminizi görə bilərsiniz, vizuallaşdıra bilərsiniz, ortaya çıxarda bilərsiniz. Zaman toneli vasitəsilə o problemləri yox eləyə bilərsiniz. Gördüyünüz, hiss etdiklərinizi tamamilə belə deyə, neytrallaşdıra bilərsiniz. NLP-da yüzlərlə, minlərlə texnikalar var ki, qısa müddətə və sürətli təsir edə bilərsiniz. Siz bunu söhbət əsnasında deyək, texnikalar vasitəsilə ortaya çıxardırsınız. Bəzən hətta ki, özümüz bilmədiyiniz şeyləri ortaya çıxardıb göstərə bilərik və bunu həll edə bilərik NLP vasitəsilə. Yəni, burada xüsusi texnikalar olur. Söhbət vasitəsilə deyil də, texnikalar vasitəsilə daha tez ortaya çıxartmaq olur. Belə. Aydın, çox sağ olun, təşəkkür edirəm. Buyurun, buyurun Rəqsani xanım, sizin səsinizi açıram. Axşamınız xeyir. Axşamınız xeyir, Rəqsani. Əvvəlcə, dəyərli məlumatlarınızı təşəkkür edirəm. Mənim sualım belədir ki, sizin düşüncəyə təsir 100 yol kitabınızı necə əldə edə bilərəm? Siz CIBS təlim mərkəzinə əlaqə yaradaraq, deməli 055-374-8063 nömrəsinə əlaqə saxlayıb, buradan əldə edə bilərsiniz və deməli,
Grand Mart, Walmart marketlərində də, xüsusi kitab vitrinlərində də var bu kitab. Yəni oradan da əldə edə bilərsiniz. Bütün qramlar Walmartdadır. Belə. Çox sağ olun. Bu gün Pərvanə Kərimova səsinizi açıram. Buyurun, səsləndirin sualınızı. Axşamınız xeyir olsun. Təşəkkür edirəm. Sualım olacaqdı sizə. Mən hal-hazırda düzdür psixologiyanı da oxumağı, yəni ixtisas artırma ilə doktor Agimovda oxuyuram. Sadəcə olaraq ondan öncə təşəkkür edirəm. Ondan öncə yaşam koçluğu, NLP təlimi və Access təlimi almışam və daha da 12 təlim almağı düşünürəm. Biraz gec qoşuldum. Ola bilsin ki, əvvəlin qaçırtmışam. Üzürlüsən, bəlkə də danışmışsınız bu haqda. Yəni siz bayaq dediniz ki, bəzi təlimlər alırlar. Mən belə başa düşdüm ki, biraz belə şeylərin əleyhinəsiz. Aha. Biraz bunun haqqında mənə zəhmət olmasa məlumat verə bilərsiniz. Yəni, baxın, belə deyim. Məsələn, mən öz üzərimdə mən belə düşünürəm ki, kifayət qədər işləyirəm. 30 yaşım var. Yəni, təhsilimi artırmağa davam edirəm. Və təlimləri, belə deyim də sizə, düzdür, müxtəlif təlimlər olur. Kimi ola bilsin, daha biraz belə zəif yerdən alır, kimi güclü yerdən alır. Ola bilsin, bunun da təcrübəyə bir yəni təsiri var. Sizin də münasibətinizi bilmək istəyirdim ki, yəni siz, mən belə başa düşdüm ki, yaşam koçlarının bu NLP texnikalarından psixolog kimi yoxdur, məsələn, koç kimi istifadə edənlərin. Bir də access, bayaq düzdür, mən Theta Healing-ı demirəm, heç ondan o qədər anlayışım yoxdur. Amma access də orada da beyində nöqtələrə toxunaraq travmalara, qorxulara, keçmişlə bağlı, yəni qorxular, neqativ düşüncələrə, yəni mən bunu eləyirəm, düzdür, təsirində görmüşəm. Bunun haqqında sizin də bir fikrinizi almaq istəyirdim ki, yəni sizcə bu düzgün deyil bunları eləmək? Yəni bu təlimlər düzgün deyilmi? Yox, mən demədim bunları eləmək düzgün deyil. Mən dedim təhsilsiz bunları eləmək. Təhsil almış adam da eləməli deyil bunu. Prosta bunu bilmək istəyirdim. Əgər təhsil yoxdursa, təhsil yoxsa, bunun bazası yoxsa, siz məsələn beynin funksiyasını bilmiriksə, məsələn, bax primitiv bir şey deyim. Bu yaxınlarda bir hadisə baş verdi, qısa deyəcəm. Bir hadisə baş verdi. Xanımın biri ciddi, ağır psixi problemi olan bir xanım var idi, hansı ki, uzun müddət psixiatrda müalicə alan bir xanım idi. Daha sonra bu belə bir, əgər səhv eləmirəmsə, dəqiq bilmək, reinkarnasiya dedi, nəsə belə bir şey dedi, belə bir şey deyib, təsəvvürün ki, xanım artıq 2 həftədən çoxdur ki, dispanserdə yatır. Niyə yatır? Çünki o xanımın bütün şuuraltısını alt-üst ediblər, travmaları qatıblar bir-birinə, travmaları çıxardıblar ortaya, qızda autoimmun problemi var, inanın ki, bütün psixosomatik problemləri ortaya çıxıb. Yəni, bunun peşəkarı olmayan insanın bununla məşğul olması absurd məsələdir, olmamalıdır. İnsan bunu peşəkarcasına öyrənmədən, peşəkarlığı olmadan, məsələn, siz bunu peşəkarcasına öyrənib bunu tətbiq edə bilərsiniz. Bu sizin öz işinizdir. Buna heç kimsə qarışa bilməz. Amma peşəkarcasına deyil də, məsələn, mən bir təlim aldım və bu təlimdən sonra mən başlayım insanla işləmək. Bu olmaz, absurddur. Adi, primitiv. Siz əgər kognitivlə məşğul olursa, mən özümdən misal çəkirəm. Sizin ən azı 4 il ərzində, yaxud da 3 il, 2 il ərzində 366 saat praktika verməlisiniz. Bu boş şey deyil, praktika bilirsiniz nədir? Supervizya, nəzarət altında praktika verməlisiniz. Və sizin mütləq şəkildə təhsiliniz olmalıdır, mütləq olmalıdır. Təhsil nədir? Siz onun fiziologiyasını öyrənirsiniz, siz onun psixologiyasını öyrənirsiniz, siz onun texniki tərəflərini öyrənirsiniz. Bunlar mütləq vacibdir. Mütləq vacibdir. Yəni, bunları bilmədən, hansısa bir şey eləyəndən sonra daha ciddi bir fəsadlara gətirib çıxardır. Demək istədiyimiz budur, amma koça pis yanaşmaq, nə bilim, təlim keçdi, sonra nəsə elədi, belə bir anlayış yoxdur. Bizim dediyimiz ondan ibarət ki, nəyi öyrənirsə profesional şəkildə öyrənməliyik. Profesional öyrəndən sonra kimsə nə deyə bilər? Kimsə deyə bilər ki, bəli, düzdür. Çünki o sizə dedikləri biz, məsələn, o Theta Healing Ray ki, mən bildiyim qədərlə onlar çox şuur altına təsir edir. Yəni, elə məsələlər var. Düzdür, mən bunları eləmirəm. Bəli. Yəni, profesional şəkildə öyrənəndə, profesional şəkildə təhsil alandan sonra bunu sizə heç kim heç nə deyə də bilməz, ixtiyarı da yoxdur, heç bir halda. Belə. Çox sağ olun, təşəkkür edirəm. Lalə xanım, zamanınız var mı bir neçə sualda götürəm? Bəli, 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 var, buyurun. Sağ olun. Buyurun, Kəmalə Əkbərova, sualınızı səsləndirin. Kəmalə xanım, buyurun. Yox,
Digər xanıma keçək, yəqin Kəmər xanım. Tamam. Gülnarə Xəlilova. Salam, axşamınız xeyir olsun. Əvvəlcə çox təşəkkür edirəm. Çox gözəl, doğru məlumatlar verdiniz. Mən sualdan əlavə, belə deyim, öz fikrimi bildirmək istəyirəm ki, düzdür, məndə də psixologiya təhsili var, lakin demək olar ki, istifadə etməmişəm. Və aha, sizin belə deyim, məlumatlandırmanızdan sonra belə başa düşdüm ki, ümumiyyətlə bir növ yanlış yönləndirilmiş insanlardan biriyəm. Çünki siz dediyiniz tələblərə həqiqətən də təhsil baxımından da cavab verirəm. Və imic olaraq da həm sosial fəaliyyət olsun, səhifələr olsun, onlar tənzimləməyi bacaram. Sadəcə olaraq demək istəyirəm ki, əgər bundan sonra fəaliyyət göstərmək istəyirəmsə, hardan başlamalıyam və necə öz fəaliyyətimi necə start götürməliyəm ki, daha düzgün olsun. Fikrimi necə çatdırırız. Günar xanım, bunun üçün ilk növbədə olaraq siz seçməlisiniz. Mən hansı istiqamət üzrə işləmək istəyirəm uşaqlarla, böyüklərlə? Və bizim ixtisaslaşmamız əslində, əgər siz bir növ magistr oxumusunuz, oxumamısınız, bizim ixtisaslaşmamız bir növ bununla da, əgər təhsil barədə ixtisaslaşmaq istəyirsiniz, siz magistraturaya verirsiniz və ixtisaslaşırsınız. Bu başqa məsələ. Yox, əgər siz bu sahə tamamilə başqa bir sahə olubsa, siz hansısa böyük terapiya institutlarından mütləq şəkildə öyrənməz hansı istiqamətləri, məsələn, uşaqlarla məşğul olmaqsa, uşaqlarla bağlı öyrənməlisiniz. Böyüklərlə məşğul olmaqsa, böyüklərlə bağlı hansısa terapiyaları öyrənməlisiniz ki, ixtisaslaşasınız. İxtisaslaşandan sonra bu sahədə işləyəsiniz. Məsələn, 3 il izah edirəm, daha izah olsun sizə. Hamı 3 il tibb universitetində eyni dərsləri keçir. 3 ildən sonra nə edir? İxtisaslaşır. Leşvakda, yəni terapiya şöbəsi gedir terapiya ilə, o istiqamət üzrə stomatologiya gedir. O istiqamətlə pediatriya, o istiqamətlə ginekologiya, o istiqamətlə psixologiyada belədir. Baza var, bazadan sonra biz ixtisaslaşırıq. Hansı tərəfə getmək istəyirik və o tərəfə üzərinə daha çox baskın təlimlər alırıq. Daha çox diplomlardır, beynəlxalq sertifikatlar, bilmirəm. Bu sahə üzrə daha çox ixtisaslaşırıq. Ona görə siz seçiminizi etməlisiniz indi ki, mən hansı istiqamət üzrə ixtisaslaşmaq istəyirəm. Uşaq yoxsa böyük? Belə. Və o istiqamət üzrə də gedəcəksiniz. Buyurun, Məlahət xanım, səsinizi açdım. Axşamınız xeyir. Lalə xanımı salamlayıram. Lalə xanımın dəfələrlə tələrlə iştirak eləmişəm. Çox bəyənirəm, çox sevirəm Lalə xanımı. Yeni təlimimizdə də inşallah dekabrın sonu bayır, ona da qoşulacağım inşallah. Sadəcə uğurlar demək üçün zəng eləmişdim, daha doğrusu əl qaldırmışdım. Çox sağ olun. Çox sevirəm. Çox gözəl təlimçisiniz, çox gözəl müəlliməsiniz, yəni tələbələrinizə gözəl müəlliməsiniz. Çox sağ olun, uğurlar. Çox sağ olun, çox sağ olun. Təşəkkürlər. Gülnur xanım, buyurun, səsinizi açdım. Salam, axşamınız xeyir, Lalə xanım. Xeyir, xanım. Çox təşəkkürlər dəyərli məlumatlara görə, həqiqətən çox diqqətlə, maraqla dinlədim. Sualım isə bundan ibarət idi ki, daha doğrusu mən sizin cinsi orientasiya problemlərinə yanaşma tərzinizi bilmək istəyirdim. Çünki bəzi psixoloqlar bunu bir xəstəlik kimi qəbul etmir. Hətta səhv edəmirəmsə son zamanlar DSM-də də normanın dəyişilmiş forması kimi artıq qəbul edilməyə başlayıb. Bəli. Və siz buna necə yanaşırsınız? Mən necə yanaşıram? Bəli, yəni pasiyent gələndə... Bəli, normanın dəyişilmiş forması. Və səlam. Niyə? Çünki artıq... kimi düzgün izah edin ki, düzgün anlaşılsın. Əslində bu elə bir məsələdir ki, uzun müddətli araşdırmalar belə bunun səbəbini müxtəlif yerlərdə göstərirlər. Siz müxtəlif cəryanlara baxsanız, müxtəlif alimlərə baxsanız, müxtəlif nəzəriyyə baxsanız, müxtəlif cavablar tapacaqsınız. Yüzlərlə, minlərlə cavablar tapacaqsınız. Əslində bugün verilən həmin normanın dəyişilmiş forması, nə bilim, hələ bir ad qoyacaq buna, bilmirəm, hələ bir ad qoyacaq. Bunlar hamısı bugün müəyyən şeylər bizim qəbul etməyimiz üçündür. Əslində biz o insanlara, bunların da növləri var, yəni hamısı eyni deyil. Burada, indi bunu açmaq, bu mövzunu açmayaq, amma burada növlər var. Yəni, orientasiya məsələsi təkcə bir orientasiyadan getmir. Burada bunun daxilində müxtəlif növlər var, cins məsələsi var, düşüncə məsələsi var, hormon məsələsi var, travma məsələsi var. Burada çoxlu səbəblər və məsələlər var ki, biz bunlardan yanaşmalıyıq. Yəni, bir dənə onu demək də doğru deyil əslində. Mənim yanaşmam belədir.
mən bu cür düşünürəm. Çünki bu sahədə o qədər böyük araşdırmam olmasa da, amma mənim yanaşmam bu cürədir. Mən bu insanlara sağlam insanlar kimi baxmıram. Çünki sağlam insan olsa ən azından sağlam düşüncə olar. Çünki biz bunlarda sağlam düşüncə görmürük. Görmürük, görə də bilmirik. Yəni elə bir insan yoxdur ki, bunları sağlam düşüncə görək. Mütləq şəkildə burada kənara çıxmış bir düşüncələr var. Mütləq. O zaman yəni bu problemlə sizə müraciət edən tutaq bilmirəm indi məşğul olursunuzmu bu sahə üzrə yox, amma belə bir pasiyent gəlsə bunu yəni necə yönləndirirsiniz? Qəbul etmirsinizmi yoxsa necə açıqlayırsınız? Yox, mən axı bu sahədə işləməmişəm. Mənim bu sahədə təcrübəm yoxdur. Və təcrübəm olmadığı üçün mən pasiyentə qəbul eləmirəm. Sən orientasiya problemin var, çıx get belə mənim buna mühakimənə qəti heç bir halda yox. Sadəcə mən pasiyentimə bildirirəm ki, bu problem mənim ixtisas sahəmə uyğun deyil. Yəni mənim bu sahədə təcrübəm yoxdur. Ona görə sizə bu sahədə işləyən terapevtə ya da psixiatra yönləndirə bilərəm. Əgər məhz orientasiya problemi ilə gəlibsə, yox, orientasiya problemini qabartmır, bunun başqa problemi var. O artıq tamam başqa bir məsələ. Bir də var gəlir deyir ki, məndə orientasiya problemi var və bunu həll eləmək istəyirəm. Burada artıq mən onu yönləndirəm kimə? Bu üzə ixtisaslaşmış psixiatra ya da ki, bir psixoterapevtə, psixoloqa, psixoterapevtə. Belə. Çox sağ ol. Buyurun. Arzu xanım, buyurun. Səsinizi açdım. Arzu Əliyeva. Vaxtınız xeyir, hər vaxtınız xeyir. Çox təşəkkür edirəm bu fikir üçün. Çox təşəkkür edirəm ki, məni də qoşdunuz. Düzü, mənim psixologiya ilə yaxından, uzaqdan heç bir əlaqəm yoxdur. Sadəcə o Instagramda görmüşdüm və mənim üçün maraqlı gəlmişdi, bu forma qoşulmuşdum. Və siz deyirsiniz ki, və sizdən öncəki sağ olsunlar bütün yəni forumda iştirak eləyənlər ki, beyində olan problemlərlə işləmək lazımdır və o problemləri üzə çıxardandan sonra kökünü tapıb onu həll eləmək lazımdır. Mən bu neçə gün ərzində qulaq asıram və bir çox uşaqlıqdan gələn çətinlik çəkirəm danışma, travmalarımı xatırlayıram. Aha. Bu olurmu ki, yəni sizin danışıqlarınız təsir eləyir və onlar oyanmağa başlayır məndə? Gəlin Arzu xanım, sizə belə bir şey deyim. İstənilən psixoloji problem zamanı, əgər ciddi, belə deyək də, aktiv dövrdə yaşanan bir psixoloji problemdirsə, İlkin psixiatrların dediyi bir məsləhət var. Psixiatrlar necə məsləhət verir? Deyir, məsələn, dərman müalicəsinə başlayırıq, amma hələ terapiya ilə məşğul olmayın. Psixoloji məlumatlar oxumayın. Niyə? Çünki bizim qəbul etdiyimiz, aldığımız məlumatlar belə şuuraltımızı qıcıqlandırır. Biz buna müdafiə mexanizmi deyirik. Müdafiə mexanizmləri bizim vaxtı ilə yaşadığımız problemləri, travmaları, xatirələri şuurumuzun alt hissəsində gizlətmək və oradan çıxmasının qarşısını almaqla məşğuldur. Müxtəlif müdafiə mexanizmləri var. Çox güman ki, sizin hansısa travmanız vaxtı ilə ora sıxışdırılıb, gizlədilib, bilmirəm, ora belə izolyasiya olunub, bilmirəm, regresiya olunub, nə olubsa da, axır ki, orada qalıb şuurumuzun alt hissəsində. Bugün balaca bir qığılcım sizdə oranı neyin qıcıqlandırır. Şuuraltı olan informasiya qıcıqlanır və siz halbahal olmağa başlayırsınız. Narahat olursunuz. Adi, bayaqdan mən bunu demək istəyirdim. Gördünüz, adi təlimə qoşulan xanım belə özünü narahat istəyirdi. Bir də təsəvvürən bilməyən insan kimsə şuuraltısına girir. Nə baş verər? Bugün Ayət xanım qəhərlənirsə danışanda, indi siz təsəvvürən birinin travmasını açdınız və yığıb yığışdıra bilmirsiniz. Nə baş verəcək? İndi mən onu soruşmaq istəyirəm. Ki, bax, mənim indi bu travmalarım açılıb. Yəni, o... Travma açılmayıb, yox. Sizdə travma açılsaydı, siz belə olmazdı. Travma açılmaz bilsin nə deməkdir? Sizdə ya kəskin depresiya özünü göstərməli idi, əhval-ruhiyyə kəskin pozulma, davranışa bir pozulma, nəsə ciddi bir şey özünü göstərməli idi. Qəhərləmə bu olacaq. Niyə? Çünki hətta mənim belə travmama toxunsanız, mən də ağlayacağım. Normal. Yox. İndi məndə 2 gündür mədə ağrıları var, sıxıntılar var və bugündən baş ağrısı var. Neçə dərman içmişəm, yenə də nəsə belə... Ha, sanki sirkəliyib məni forum. Onu soruşmaq istəyirəm. Psixosomatik problemlər, yəni bizim emosional durumumuzun, vəziyyətimizin, xarakterimizin, travmalarımızın bizim bədənimizə təsiri nəticəsində yaranan xəstəliklər. Psixosomatika, psixosomatik problemlər özünə nə vaxt göstərir? Gizli, maskalanmış depresiya zamanı. Çox güman ki, sizdə bastırılmış, boğulmuş ciddi travmalar var. Məsləhətdir ki, bir mütəxəssisə müraciət edəsiniz ki, bu xəstəliklərdən qurtulasınız ən azından. Ki, problem aradan qalsın. Mütəxəssis, yəni mən burada izah eləyirdilər psixoloq, psixoterapevt, psixoanaliz, yəni ilk növ, yəni onlardan hansına müraciət eləməliyəm, yəni sizin məsələniz psixoterapevtlikdir. Müraciət eləyəcəksiniz və bəli, sizə müalicə işi veriləcək. Belə. Sağ olun, təşəkkür edirəm. Buyurun. Sonuncu suallarımızı da verək.
Tamam. Bir sual da götürək. Gülnur Hanım, buyurun. Buyurun Gülnur Hanım, açtım səsinizi. Üzürlü sani, əhəli qaldırmışam qabul edə, mən bayaq danışmıştım. Tamam. Bunu da bir sual da götürək. Güniyə Kərimov. Buyurun, açın səsinizi. Günel Hanım, Kemal Əkbərova, səsinizi açdım. Lale Hanım, ben bir sualım var idi. Buyurun Kemal Hanım. Ben evladımda çeçeləmə var idi. Ben ona iki dəfə enerji terapiyası verilir de ona. Onun için çok da ziyan mı çeçeləməsi olan uşağı için bu? Ne verilip anlamadım. Enerji terapiyasından çeçib de. Sessiz terapiyanı işte bilmiyorum. Enerji terapiyası. Yine gelmir. Sesiniz kırık kırık gelir. Sualınız eşidilmir. Terapiyanı işte. İnceksiyorsa. Aha. Buyurun bir de seslendirin. Uşaqda elə bir çəçələmə var idi. Ona 3 dəfə elə bir enerji terapiyasından keçibdi. Deyirəm, yəni bunun xeyri var mı, yoxsa ziyan da onun üçün? Enerji terapiyası nədir? Bir dənə açıqlayardınız? Elə bir o uşaq ondan sonra biraz özünü rahat hiss elədi. Onun çəçələməsinə görə elə bir mütəxəssisin yanına aparmışdı mən psixoloji institutuna. Orada elə 3 dəfə elə bir enerji terapiyası elədi. Uşaq özünü yaxşı hiss elədi. Yəni deyirəm bunun üçün ona xeyri var mı, yoxsa ziyanı? Nə də kekələmə loqopediya. Loqopedin işidir. Kekələmə bəli, relaksasiyalar ola bilər, bunlar ola bilər. Bu başqa bu ziyanı yoxdur. Xeyrinin başqa bir şey yoxdur. Narahat olmayın. Amma burada mütləq şəkildə sizin uşağınıza 3 dəfə kekələmə aradan qalxa bilməz. Kekələmə üçün siz ən azı 3 aydan 1 ilə qədər kekələmənin səviyyəsinə baxır. 3 aydan 1 ilə qədər mütləq siz bir mütəxəssis yanında. Ən əsası burada loqoped işləməlidir. Mütləq şəkildə. Amma elə bil ki, Lalə xanım necədir? Elə bil onda bir müddət o məktəb dövrü dayandı. Onda elə bil ki, tam da olmasa da bir elə bil çox çıxıb getmiş. Ola bilər ki, bu psixoloji problemə bağlı, həyəcana bağlı. Ola bilər həyəcana bağlı bir kekələmədir, amma yenə də burada mütləq bir loqoped və yanaşı da psixoloq mütləq işləmək. Yəni, onun heç bir ziyanı yoxdur. Əlbəttə ki, o da relaksasiya olunub, uşaq rahatlanıb və belə deyək də, istədiyiniz nəticəyə çatmışsınızsa nə gözəl. Və davam elətdirin, daha yaxşı olacaq. Mən belə başa düşürəm. Belə. Lalə xanım, xahiş edirəm. Günel xanımın sualını bir də səsləndirəm. Buyurun. Günel Hanım, siz mikrofonun üzerine basın, yanacak, sesiniz gelecek. Açtım ben sesinizi. Bir daha siz cəhd edin. Alınmır. Ev yok. Belə Lalə Hanım, sizə çox-çox təşəkkür edirik. Bu qədər dəyərli məlumat ötürdünüz, dəyərli zamanınızı ayırdınız. Buyurun, son olaraq sizə demək istəyirsiniz, sizə söz istəyirik. Mən də təşəkkür edirəm həm sizə ki, bu saat yarım müddətində sizin də əziyyətiniz çox oldu. Təşəkkür edirik, minnətdarıq. Və onu demək istəyirəm ki, psixologiya dərin sahədir, bunu sevmək lazımdır. İstənilən sahədə biz özümüzü seviriksə, peşəmizi seviriksə, Freud demişəm, bütün libido ortaya çıxır, yaradıcı enerji ortaya çıxır və biz bu sahədə uğur qazanırıq. Nə ilə məşğul olursa olun, nə iş görürsə görün, mütləq sevin. Sevəndə yaradıcı enerji ortaya çıxır və biz uğur qazanırıq. Bu qədər. Təşəkkür edirəm. Çox sağ olun. Minnətdarım. Gecəniz xeyir olsun. Sağ olun. Gecəniz xeyirə qalsın. Dəyərli forum iştirakçıları, sizə bir nüansı qeyd eləmək istəyirəm. Hansı ki, sertifikatla bağlı çox sual gəlir. Yəni, əgər yarıdan qoşulmuşsunuzsa, heç bir narahatlıq keçirməyin. Hətta 13-14 seminarda belə iştirak etməyiniz sertifikat almağınıza şərait yaradacaq. Yəni, əvvəlki seminarların açar sözünü qeyd eləməmsinizsə, narahat olmayın. Əsas o da 13 seminarın heç olmasa açar sözünü qeyd edin və bizim psixoloji şöbənin yuxarısında izlədiyimiz ekspertlərin səhifəsini izləyin. Ondan sonra heç bir problem olmayacaq. Açar sözdə gündəlik olaraq 21.00-da qeyd olunacaq. Narahat olmayın. Hər birinizə təşəkkür edirəm iştirakınız üçün. Çox sağ olun. Gecəniz xeyirə qalsın. Sağ olun.
Sağ olun.